vətən, sənsiz keçən hər gün, hər saat. Ovcuma gözümün yaşını sıxdım. Dağlar sızdarıxdım, sinəm göynədi. Köksümə oğlumun başını sıxdım. Elə bil bürüyüb qış ürəkləri. Doldura bilmədim boş ürəkləri. Yumşalda bilmədim daş ürəkləri. Nə qədər nadanı, naşımı sıxdım. Sabirə, duyanlar bilir ki, niyə? Nə yerə sığırdım, nə də ki göyə? Ruhum kəlbəcərə qayıtsın deyə. Başıma qürbətin daşını sıxdım. Başıma qürbətin daşını sıxdım.